Bakının Oski kəndindən biri olan Mərd Ərənlər məkanı Mərdəkandan salamlayırıq. Adı Mərd insanların qaldığı məkan mənasını verən Mərdəkan ta qədimdən Bakı milyonçularının üst tutduğu məkan olub. Onların əksəriyyətinin bağı, təmiz havası, qızılı sahili dənizi olan Mərdəkanda yerləşib. Bugün bizim də istirahət üçün üst tutduğumuz bu məkan milyonçu Murtuza Muxtarovun bağ evi olub. İndi Mərdəkan dendrarisi adlanan bu bağda həm dincəlmək, həm də öyrənmək olar. Amma necə dincəlmək və nəyi öyrənmək istəyirsinizsə, gözünüz bizdə olsun. Hal-hazırda bağın ərazisində olan 4 quyunun ən əsasındayıq, hansı ki dərinliyi 29 metrə çatır. Suya qədər olan hissəsi 19, sudan aşağı olan hissəsi isə 10 metrdir. Bu quyunun digər 3 quyu ilə kəsişməsi var, lakin bu quyunun çıxışı yalnız Xəzər dənizinədir. Katamaranla gəzinti də mümkündür. 5 dəqiqəsi 1 manat. Bağın ərazisində Rus şairi Yeseninin ev muzeyi də yerləşir. Sergey Yesenin 1924-25-ci illərdə burada yaşamışdı. Şərq liriklərindən Sədi Şirazinin, Hafizin yaradıcılığı ilə maraqlanan Yesenin daim onların nədən ilhamlandığını araşdırırmış. Bu suala cavab tapmaq üçün Yesenin İrana getmək qərarına gəlir. Lakin o vaxtki siyasi vəziyyətə görə onu İrana buraxmırlar, Bakıya göndərirlər. Mərdəkana gələn Yesenin buradakı av havanı, tikililəri görür və bununla da öz sualına cavab tapır. Yesenin düşünür ki, şərq liriklərinin ilham pərisi elə şərqin ab havasıdır. Buranın ab havasına valeh olan milyonçu bağda gotik slubda bu binanı inşa elətdirir. Və elə bununla da bu ev Bakı milyonçularının şəhərdən kənar saldıqları bağ evlərinin ilki hesab olunur. Onda qeyd edim ki, bağın ərazisi əkinə yararsız olduğu üçün milyonçu Lənkərandan gəmilərlə münbit torpaq gətizdirir, ərazidə yaşıllıq salınır. Murtuza Muxtarov haqqında bir hadisəni danışmaq istəyirəm. O vaxtlar Bakının baş axundu Hacı Turab ağa Əmircan kəndinə gələrkən yolda Əmircanda tikdirəcəyi məscid üçün vəsait toplamaqda idi. Şəmsə Sadullayevə müraciət edən Hacı Turab ağa nədənsə ondan yox cavab alır. Məyus halda Əmircanın bazar meydanından keçərkən təsadüfən yolda Murtuza Muxtarovla rastlaşır. Murtuza Muxtarova bir söz demir. Arif olan milyonçu özü sözü ondan alır və Hacı Turab ağaya Əmircanda məscid tikdirmək üçün vəsait ayırır. Bunu eşidən Şəmsə Əsədullayev qəzəblənir və düşünür ki, Murtuza Muxtarov onun başının üstündən iş çevirir. Ona görə heç Hacı Turab ağaya da demədən Əmircanda başqa bir məscid tikdirir. Daha sonra həmin xəbər Murtuza Muxtarova çatır və o özü Azərbaycanda ilk dəfə 2 minarəli məscid tikdirir. Həmin məscid Əmircanda olur. Deyilənə görə o vaxt ki, milyonçular belə mübarizələr aparırmışlar və bütün hallarda xeyir yalnız vətənə qalırmış. Dayan, dayan arxala. Hara belə tələsirsən? Məgər evlənmək asan işdir? Evlənmək? Lap su içmək kimi asan bir şeydir. Sən elə bunun fikrini çəkirsən?
Çadramı sallam başıma, üz gözümü bezerem. Çadramı sallam başıma, üz gözümü bezerem. Gelip sana kız aktarıp her tarafı gezerem. Çadramı sallam başıma, üz gözümü bezerem. Gelip sana kız aktarıp her tarafı gezerem. Bağın ərazisində arşınmalılan Qorxma mən səninləyəm Dərviş Parisi Taxtadır kimi məşhur Azərbaycan filmlərdə çəkilib. Bu həftə sonu istirahətinizi neft milyonçusu Murtuza Muxtarovun bağ evində keçirsəz, heç də peşman olmazsınız. 18 hektarlıq bu ərazi sizi təkcə nadir və qiymətli bitkilərlə heyran etməyəcək. Gördüyünüz bu məkan həm də coğrafi xüsusiyyətlərinə görə 4 qitənin Asiya, Avropa, Afrika və Amerikanın iqlim zonalarına oxşarlığı ilə məşhurdur. Bir ətək xərç çəkib 4 qitəyə getməkdənsə, qısa vaxt və az xərc ilə Mərdəkan dendrarisinə gəlin.